lokal karakterli anti terör tedbirlerinden sonra Qarabağ İqtisadi rayonunun bütün ərazilərində daxili işlər orqanları tərəfindən müvafiq nəzarət yoxlama tədbirləri həyata keçirilir ki və bu keçirilən tədbirlər nəticəsində Xocalı rayonunda artıq bugün üçüncü fakt qeydə alındı. Hazırda dayandığımız ərazi Xocalı rayonunun Təzəbinə kəndi ərazisidir və bir digər ünvan isə Ballıca kəndi ərazisində gördüyünüz kimi narkotik plantasiyası aşkarlanıb. Bu narkotik plantasiyası kəndin əkin, örüş sahəsi yeri olmalı olmasına baxmayaraq ancaq gördüyünüz kimi narkotik plantasiyası və həmin narkotik vasitə olan sativanın bir sativa növüdür. Əlbəttə bugün davam etdirilən bu tədbirlər nəticəsində Ağdam rayonunun Sırxavənd kəndində də başqa 10 hektara yaxın narkotik vasitə olan plantasiya aşkarlanıb. Bütövlükdə bu günləri ümumi rəqəmlər onu deməyə əsas verir ki, aşkarlanan bir neçə fakt onu deyir ki, 30 hektara yaxın ümumilikdə, ərazidə, Qarabağ İqtisadi rayonunda narkotik plantasiyaları aşkarlanıb. Bundan əvvəl isə 100 hektara yaxın idi. Həmin narkotik plantasiyası ki, Xocalı rayon ərazisində aşkarlanmışdı. Və bütün dövrlərdə işğal altında olan Azərbaycan torpaqlarında 30 ilə yaxın müddətdə qarşı tərəf, separatçı rejim yalnız bu əraziləri narkotik vasitələrin əsas əkin, biçin, kultivasiya sahələrinə çevirmişdir ki, və bunu dəfələrlə biz beynəlxalq tribunalarda, Azərbaycan dövləti müxtəlif səviyyələrdə bu barədə beynəlxalq məlumatlandırmalar həyata keçirilib ki, və qarşı tərəf bunu ehtimal olduğunu və fərziyə olduğunu, faksız olduğunu iddia edir. Amma bugün görünənlər, faktlar və aşkarladığımız həqiqət onu deməyə əsas verir ki, həmin bu ərazilər 30 il ərzində narkotik vasitələrin qanunsuz dövriyyəsi, eləcə də narkotik vasitələrin əkilib, becərilib, kultivasiyası işi həyata keçirilib.